Salam uşaqlar. Təbii ki, bu mənim üçün çox xoş olardı. Əziz balalar, bu gün siz riyaziyyatdan hansı bölmə ilə tanış oldunuz? Onda deyin görün, faiz nəyə deyilir? Bəs siz ədədin faizini tapmaq üçün hansı riyazi bilgilərdən istifadə etdiniz? Ədədin hissəsini necə tapmaq olar? Uşaqlar, bundan istifadə edərək faizi necə hesablamaq olar? Zəhmət olmasa, nümunələr üzərində fikrinizi izah edin. Sualın üçün təşəkkür edirəm, əziz balam. Bir zamanlar mən atomun parçalanması ideyasını irəli sürərkən, onun dünyanı fəlakətə aparacaq bombanın hazırlanmasında istifadə oluna biləcəyini düşünməmişdim. Məncə elm, ölüm və dağıntılar məqsədi ilə istifadə olunmamalıdır. Bu fikir məni hər zaman narahat etmişdir.